Elektroliz nədir? Elektroliz maye daxilində axan elektrik cərəyanının təsiri ilə baş verən müxtəlif kimyəvi proseslərin ümumi adı kimi başa düşülə bilər. Bəli, səhv eşitmədiniz. Cərəyan maye daxilindən axır. Lakin bütün mayelər elektrik cərəyanı keçirmir. Mayenin cərəyanı keçirə bilməsi üçün əridilmiş ion rabitəli birləşmə yaxud onun suda məhlulu olmalıdır. Hər iki halda onun elektrik keçirmə qabiliyyəti olmalıdır. Gəlin adi bir nümunə üzərindən davam edək. Xörək duzu. Əgər xörək duzunu 801 dərəcə Selsidən yüksək temperatura qədər qızdırsanız, o əriyəcək. Bu ionlar maye daxilində sərbəst hərəkət edə bildiklərindən onlara sərbəst ionlar deyilir. Müsbət yüklü ionlar kationlar, mənfi yüklü ionlar isə anionlar adlanır. Gəlin elə hesab edək ki, həmin mayeyə 2 elektrod salınıb. Ərimə temperaturunun yüksək olması səbəbindən elektrod kimi mis yaxşı seçim ola bilər. Hazırda mayedəki ionlarda heç bir dəyişiklik müşahidə olunmur. Əgər biz həmin elektrodları cəryan mənbəyinə bağlasaq, maraqlı dəyişikliklər müşahidə edərik. Amma gəlin öncə metalların elektrik cəryanının necə keçirməsini yada salaq. Metal qəfəsinin xüsusiyyətləri filmindən xatırlayırsınız ki, metal qəfəsindəki ionlar fərdi atomlarla əlaqəli olmur. Onlar xarici cəryan mənbəyinin təsiri ilə asanlıqla hərəkət edə bildiklərindən qəfəs daxilində elektron dəniz əmələ gətirirlər. Belə xarici sabit cəryan mənbəyi bir batareya ola bilər. Haqqında danışdığımız hal mayedən cəryan keçirərkən baş verir. İndi isə gəlin geriyə. Ərimiş natrium xlorid məhluluna qayıdaq. Daxil etdiyimiz mis çubuqları elektrod adlandırmışdıq. Onları sabit cəryan mənbəyinə birləşdirək. Naqildən elektronların axma prosesi elektrodlardan birinin müsbət, digərinin isə mənfi yüklənməsinə şərait yaradacaq ki, bu da dərhal tərkibində natrium kationları və xlor anionları olan məhlula təsir göstərəcək. Müsbət yüklənmiş ionlar mənfi elektroda, mənfi yüklənmiş ionlar isə müsbət elektroda yaxınlaşırlar. Bunun səbəbi əks işarəli yüklərin bir-birini cəzb etməsidir. İonlar elektrodlara çatanda elektron yer dəyişməsi baş verir və bu kimyəvi reaksiyaya səbəb olur. Nəticədə çöküntü əmələ gəlir, qaz ayrılır və ya prosesin sonunda yeni tərkibli məhlul əmələ gəlir. Bunların hamısı mayedən və elektrodun materialından asılı olur. Elektrod düsturlarının izahı dərsimizdə bunlar haqqında ətraflı məlumat verilib. Elektrodların xüsusi adları olur. Onlar əsasən metaldan hazırlanır. Elektrodların səthinin sahəsi və qalınlığı nisbətən çox olur. Anod adlandırılan müsbət yüklü elektrod, mənfi yüklü ionlar olan anionları cəzb edir. Katod adlandırılan mənfi yüklü elektrod, müsbət yüklü ionlar olan kationları cəzb edir. Elektrolit məhlulları da elektrik cərəyanını yaxşı keçirir. Fərq ondadır ki, burada elektrik daşıyıcıları yüklü ionlardır. Əgər elektrodlar daxil edilmiş məhlul elektrik cərəyanını keçirirsə, onu elektrolit adlandırırlar. Yadda saxlayın, elektroliz ion rabitəli ərinmiş maddələrlə yanaşı, onların məhlullarında da baş verir. Məhlulun qatılığı nə qədər çox olarsa, ion axını o qədər sıx olar. İon axınını elektrodlar arasındakı potensiallar fərqini, yəni cərəyan şiddətini artırmaqla da artırmaq olar. Elektrolizin müxtəlif növləri haqqında digər dərslərimizdə öyrənəcəyik. İndi isə elektroliz haqqında olan bu videonun vacib məqamlarını qısa şəkildə yada salaq. Elektroliz əridilmiş maddələrdə və ya ionların sulu məhlulunda kimyəvi reaksiyalara səbəb olan elektrik cərəyan axınıdır. Elektrik keçirən məhlul elektrolit adlanır və onun içində sərbəst hərəkət edə bilən ionlar olur. Elektrolitə daxil edilən elektrik keçirən naqillər isə elektrod adlanır. Müsbət ionlar kationlardır və katod tərəfindən cəzb olunur. Mənfi ionlar isə anionlardır və anod tərəfindən cəzb edilir. Cəryanın axmasına səbəb məhlulun daxilindəki ionların hərəkətidir. Elektrodda və ya naqildə elektrik cəryanın axmasını təmin edən amil isə sərbəst elektronların hərəkətidir. Bu video müəllifin yazılı icazəsi əsasında kimyafobiya ilə mübarizə tərəfindən tərcümə olunub. Mətni oxudu Coşqun Beydullayev.